Acıqabulda-Bakı Qazax magistral yolunda piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Ümid TV-nin Aran Bürosunun məlumatına görə hadisə yolun Hacıqabul rayonu arasından keçən hissəsində qeydə alınıb. Hardan gəlirdiniz? Biz Ağdaş rayonundan gəlirdik. Bakı şəhərinə gəlirdik. Elə oldu ki, yolda düşməli oldu. Dayandıq maşınla. Bu kişi ayaqlığına düşdü. Maşın şoförü dedi ki, mən siz məhfu verməsəniz, mən sizi Bakı qədər sürməyə gücüm çatmıyor. Bildim, buyurun. Yolu olur ki, maşın ait üstü getdi belə, bilmədi hara getdi, ağzı belə getdi, ağzı bu düz yolun yəqin ki, fırlanmalı bir yol axtarırdı. Mən keçdim səliqəli şəkildə yolun tayına. Bu da bu ayaqlarından qaydı keçəndə belə bir hadisə baş verir. Başqa burada bir dənə sıxıntı, heç bir şey yox. İçki içmişdiniz də sizə? Mənlə içmiyib bu insan. Amma içkili idi də? Sadəcə ömrüyü nə bilim mən, harbisi içibsə onu mən deyə bilmələm. Amma içkili idi. Oxşuydu, oxşamırdı. Elə bir yəni içkisi də yox idi. Sadəcə ayaq yoluna düşdü, ayaq yolundan qayıdı çıxanda bu hadisə belə bir formada baş verir. Məlumata görə 90CV091 qeydiyyat nişanlı Bəxtiyar Əlizadənin idarə etdiyi Range Rover markalı minik maşının yolu keçmək istəyən piyadanı vurub, təxminən 30-35 yaşlı adı xəyal olan həmin piyada xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Ara saatim.